Muğam Televiziya Müsabiqəsi 2007-nin qaliblərinin konserti. Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev. Muğam bizim mədəniyyətimizin, Azərbaycan mədəniyyətinin əsas sütunlarından biridir və əlbəttə muğamı qorumaq, inkişaf etdirmək, gələcək nəsillərə çatdırmaq hər bir azərbaycanlının mənəvi borcudur. Mən özümü çox xoşbəxt xanandalardan sanıram ki, ona görə ki, mən bu möhtəşəm müsabiqənin münsiflər heyətinin biri də mən idim, orada iştirak edirdim. Amma çox təəssüflənirəm ki, kaş bu müsabiqəni, bizim müqamatımızın bu səviyyəyə qalxmasını bizim Cabbar əmi, Seyid Şinski, Hanəmi, Həcibaba Hüseynov və s. də görə biləyirdilər. Onlar da mənim qədər sevinəyirdilər. Bir neçə illər bundan öncə muğam sənəti uçuruma gedirdi. Hətta mən özüm belə bir fikirləşirdim ürəyimdə ki, bəlkə ola bilər mən bu sənətdən uzaqlaşım. Sonra bu muğam müsabiqəsi, bu muğama, muğam sənətkarlarına bu cür gözəl qayğı nəticəsində, verilən qiymət nəticəsində mən gördüm ki, haqq gəlir öz yerini tapır. Deməli, muğamın, muğam ifaçılarının arxasında, necə deyərlər, onların onlara kömək edən gəldi. Haqq nazilər, amma üzülməz. Necə ki, bizim bu muğamımız ki, nazildi, üzülmədi. Bu muğam sənətin, xanında sənətin həmişə bu el şənlikləri yaşadırdı. El şənlikləri indi formasını dəyişdiyəndən sonra bu muğama və muğam ifaçılarına bir kömək əlini uzadan Mehriban xanım buna baxmayaraq həm yaşlı nəsili, həm orta nəsili çox dəyər verdi. Bu müsabiqə çox şey bəxş elədi. Yəni, bütün dünya azərbaycanlıları bunu qarşıladı. Azərbaycan televiziyası vasitəsilə yayımlandı və zənglərin ardı arası kəsilmirdi. Yeni cavanlar meydana gəldi, gənclərimiz araya çıxdı. Yəni, bu o deməkdir ki, bizim muğamımız yaşayır. Yəni, gələcəkdə bu bizim milli dəyərimiz olar, musiqimizin şahı olan muğamımız yaşayacaq. Mən sevinirəm ki, bizim gözəl opera səhnəmizdə gözəl ifaçılarla, bax elə belə yeni səslərlə özünün bir daha yeni leylisini, yeni əslisini, yeni gülbaharını, şah sənəmini qazanır, bax belə bir müsabiqələrlə. Azərbaycanda çox böyük, tədrisə çox böyük fikir verilir, yəni Azərbaycanın muğam sənəti ilə bağlı istər Milli Konservatoriyamızda, musiqi kollecində və uşaq musiqi məktəbində Azərbaycan bilirsiniz ki, bütün bölgələrində bu var.
Və bizə olan zənglərə görə və biz təbii ki, o hansı ki, pedagoji fəaliyyətlə məşğuluq və bizə deyirlər ki, çox böyük axınla kiçik yaşlı uşaqlar, gənclərimiz axınla bax bu muğam müsabiqəsindən sonra məktəblərə üst tuturlar. Biz bütün bu işlərə görə Heydər Əliyev Fondunun prezidenti Beyriban xanıma təşəkkürümüzü bildiririk. Azərbaycan televiziyasının çoxlu imkanlarını nəzərə alaraq dünyaya yayılmış bu proqram bir daha Azərbaycan muğamlarının, Azərbaycan musiqisinin, Azərbaycan alətlərinin, Azərbaycan xanəndələrinin dünyada təntənəsini göstərdi. Və bu layihə 50 milyondan artıq soydaşlarımızı bir daha Azərbaycana birləşdirdi. 50 milyonluq soydaşlarımız üçün bir bayrama çevrildi. Heydər Əliyev Fondunun prezidenti Mehriban xanım Əliyeva 7 muğam layihəsinin müəllifidir. Və bu muğam layihələri müxtəlif mövzulara həsr olunmuşdur. Onlardan biri də muğam aləmi layihəsidir. Məhz keçirdiyimiz muğam televiziya müsabiqəsi də ona aiddir. Bu layihələr artıq öz nəticəsini verir. Muğam sənətinin unudulduğu, mental yaddaşımızın bir sıra dəyərlərinin aşınmaqda olduğu bir məqamda Heydər Əliyev Fondu Mehriban xanım Əliyevanın təşəbbüsü ilə muğamlarımızı yaşatmaq, onun genetik yaddaşımızdakı kodlarını oyatmaq, təbliğ etmək kimi olduqca vacib bir işə başladı. İmumili lider Heydər Əliyevin arzu və istəklərinin həyata keçirilməsi istiqamətində Azərbaycan muğamları ilə bağlı layihələr təqdim olundu. Muğam İrs, Muğam Dəsgah, Muğam Ensiklopediya, Muğam İnternet, Muğam Antologiya, Muğam Aləmi və Muğam Mərkəzi layihələrində bu musiqi növünün unudulmuş səhifələri yada salındı. Bu layihələr rəngarəngliyi, xronologiya baxımından tarixiliyi ilə böyük əhəmiyyət daşıyır. Az keçmədən Mehriban Əliyevanın Azərbaycan muğamını yaşatmaq istiqamətində daha bir ideyası reallaşdı. Böyük zəhmət hesabına hazırlanan Qarabağ Xanəndələri albumu xalqın muğam yaddaşını özünə qatdı. Azərbaycan xalq musiqisinin canlı tarixi, ensiklopediyası adlandırılan opera səhnəmizin ilk aktyoru, 83 yaşında belə tarın dor kökündə heyrat oxuyan Cabbar Qaryağdıoğlu. Əvəz olunmaz səsi ilə musiqi mədəniyyətimizə gözəl incilər bəxş edən Keçəçi oğlu Məhəmməd. Muğam sənəti və milli ifaçılı tarixində böyük rol oynayan İslam Abdullayev. Sənətdə özünə məxsus məktəb qoyan Məşədi Məhəmməd Fərzəliyev. Muğam sənətinin inkişafında öz dəstxətdə olan Məcid Behbudov. Şərq musiqisinin incisi adlandırılan Seyid Şüniski. Azərbaycanın muğam ifaçılığı tarixində əfsanəvi səs tembrinə malik, səs diapazonu 3 oktavadan da yüksək olan Xan Şüniski yenidən yaddaşlara qaytarıldı. Heydər Əliyev Fondunun muğam sənətinin inkişafı və qorunması istiqamətində həyata keçirdiyi tədbirlərin davamı olaraq Azərbaycan muğamları layihəsi çərçivəsində Qarabağ Xanəndələri musiqi albumu təqdim edildi. Biz bu albumu nə qədər bir tərəfdən böyük məsuliyyətlə, digər tərəfdən böyük məhəbbətlə hazırlamışıq. Biz Qarabağ torpağının acısını,
Azərbaycanın haqq səsini Muğam vasitəsilə bütün dünyaya çatdırırıq. Muğam bugün artıq təkcə Azərbaycanın yox, bütün dünyanın sərvətidir. Və bizim məqsədimiz Muğamı qorumaq, Muğamı inkişaf etdirmək, Muğamın gözəlliyini, onun dərin fəlsəfəsini gələcək nəsillərə çatdırmaqdır. Mehriban Əliyevanın Muğamın dünya mədəniyyətinin şah əsəri statusunu təsbit etmək, onu yaşatmaq və təbliğ etmək, Muğam ifaçılarının yeni istedadlı nəsillərinə şərait yaratmaq məqsədi ilə həyata keçirdiyi layihələrin sırasına daha biri daxil oldu. Muğam müsabiqələri. Birinci Muğam televiziya müsabiqəsi 2005-ci ildə baş tutdu. Heydər Əliyev adına sarayda Muğam televiziya müsabiqəsi 2005-in finalçılarının ifaları Azərbaycanın mədəni həyatında növbəti hadisə oldu. Çox böyük hadisədir bizim milli sərvətimizdir, Muğam sənəti. Bugün Muğam sənəti yaşayır və nə qədər ki Muğam sənəti yaşayacaq, Azərbaycan xalqı da o qədər yaşayır. Bugün elə bir ki Muğamın yeni dövrü başlayır. Heydər Əliyev Fondunun Muğamın inkişafı və təbliği istiqamətindəki fəaliyyətinin davamı olaraq Mehriban xanım Əliyevanın təşəbbüsü ilə Bakıda Beynəlxalq Muğam Mərkəzinin yaradılması qərarı alındı. Prezident İlham Əliyevin UNESCO-nun baş direktoru Kayşiro Matsuranın iştirakı ilə Dənizkənarı Milli Parkda Muğam Mərkəzinin təməli qoyuldu. UNESCO kimi təşkilatın bu layihəyə dəstək verməsi Qurumun xoşməramlı səfiri olan Mehriban xanım Əliyevanın nüfuzundan və səmərəli fəaliyyətindən xəbər verirdi. Bugün Muğamımızın zəngüləsi dünyanın mədəniyyət mərkəzi olan Parisdə eşidilir. Vaşinqtonda NATO kimi mötəbər bir qurumun yarandığı binada, Andrew Mellon Auditoriumda dünyanın tanınmış siyasətçilərini heyrətə gətirir. Rusiya kimi nəhəng bir ölkənin paytaxtı Moskvada işıq üzü görən Baku jurnalı Azərbaycan muğamının dünyada daha bir təbliğatçısına çevrilir. Mehriban Əliyevanın baş redaktorluğu ilə Azərbaycan muğam tarixində incəsənətin bu növünə aid ilk tematik jurnalı olan Muğam adlı yeni nəşrin işıq üzü görməsi muğamlarımızın təbliği istiqamətində növbəti tarixi addımdır. Dünya musiqi irsinin şah əsər olan Muğamın təbliğinə yönələn növbəti, daha əhatəli müsabiqə isə Muğam televiziya müsabiqəsi 2007 oldu. Azərbaycanın görkəmli Muğam ustadları və bilicilərindən ibarət müziflər heyəti Gəncə, Bərdə, Şamaxı, Şəki, Sabirabad, Lənkəran və Bakıda 500 nəfər gənc istedadı səbirlə dinlədi. İfaları qiymətləndirildikdən sonra 60 nəfərə ikinci tura vəsiqə verildi. Üçüncü turda isə yalnız 20 nəfər finala şans qazandı. Həftənin ikinci, dördüncü günləri Rəşid Behbudov adına Mahnı Teatrında Muğam Bayramı yaşandı. İştirakçıların hər səhnəyə çıxışını böyük həyəcan və səbirsizliklə gözləyən Muğam sevərlər 28 efir günündən nə az, nə çox, düz 150 saat Muğam dinlədilər. Muğam bayramı təkcə Bakıya, Azərbaycana sığmadı. 4 peyklə planetə yayımlanan Azərbaycan televiziyası canlı olaraq bu musiqi təntənəsini bütün dünyaya çatdırdı. Mənim 50 ildən yuxarı stajım var xanandalıqda. Mən özüm bugün böyük zövq almışam. Hamısını. Ay,
bravo. Finala yaxınlaşdıqca həyəcan daha çox artdı. Qalib və ən güclü olmaq arzusu ilə finala vəsiqə qazanan 6 ifaçı ustad dərsinə ehtiyac duydu. Amma yığmırsan, onu öldürgəndə aman, aman, və nəhayət müsabiqənin finalı. Heydər Əliyev Fondunun prezidenti, Azərbaycan mədəniyyətinin hamisi Mehriban Əliyevanın təbrik məktubu oxunduqdan sonra 2007-ci il oktyabrın 2-sində başlayan və 3 ay yarım davam edən 2-ci Muğam televiziya müsabiqəsinin finalında qaliblərin adları açıqlandı. 3-cü yerə Rəvanə Ərəbova və Nasir Ətapur, 2-ci yerə Ehtiram Hüseynov və Abdül Mürzəliyev, 1-ci yerə isə Güllü Muradova və Elməttin İbrahimov layiq görüldü. Qaliblərə Heydər Əliyev Fondunun prezidenti Mehriban xanım Əliyevanın imzası ilə dəf və digər hədiyələr təqdim edildi. Bizim həm xalqımız üçün, həm dünya azərbaycanlıları üçün böyük bir bayramdır. Müqamatımız dünyaya tanındı. Mehriban xanım böyük bir iş gördü bizim xalqımız üçün, millətimiz üçün ki, bizim abidəmizdir muğam. Muğamsız Azərbaycan yoxdur. Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyeva, Muğam televiziya müsabiqəsi 2007-nin qalibləri və münsiflər heyətinin üzvləri ilə görüşdü. Əməl qoyma mərasimində iştirak etdiyimiz Muğam mərkəzi bu ilin avqust ayında birlikdə onun açılışında iştirak edəcək. Bu çox böyük bir nailiyyətdir, çünki bu hər bir Muğam ustadı üçün və hər bir Muğam sevən insan üçün doğma bir ev olacaq. Mən inanıram və gələcəkdə biz müsabiqələrimizi artıq da keçirdəcək, çünki bu əsildən də Muğamın öz doğma evi olacaq. Hörmətli xanımlar və cənablar, Muğam 2007 müsabiqəsi qaliblərinin iştirakı ilə konsertimizə başlayırıq.
Tarda Sahip Paşazade, kemançada Toğrul Esedullayev, kanunda Terane Aliyeva, utta Galip Heşimov, balabanda Abuzer Güleliyev ve Nizami Allahverdiyev, nagarada Sultan Aliyev, koşa nagarada Vidadi Aliyev. Azərbaycan xalq mahnısı Sarı Gəlin ifa edir. Muğam 2007 müsabiqəsinin qalibi Ehtiram Hüseynov. Özü bir ne yana gelmez.
başına dönüm qaladım, boyun bəlasını alım. Niyə türkü seçmin, məstim oxu bir şanə gəlməz. Aydad bir dağımın
Şüşdər təsnifi ifa edir Muğam 2007 müsabiqəsinin qalibi Rəbanə Ərəbova. Onun dəstindən əyər
Vilayeti ifa edir, Muğam 2007 müsabakasının galibi Nasir Etapur.
Səhnəyə Azərbaycan Respublikasının əməkdar artisti Elçin Həşimov, əməkdar artist Elnur Əhmədov və Kamran Kərimov dəvət olunur. Thank you.
Şirvan şikəstəsi ifa edir Muğam 2007 müsabiqəsinin qalibi Abgül Mirzəliyev. Girmesem ölüm, ney ney, ney ney ya.
meyney, meyney ader duran, dugum ader duran, dugum ader halim bilende merhamet yer bize gelende ele gelene git yol üstüme Mirza Hüseyin təsnifi ifa edir Muğam 2007 müsabiqəsinin qalibi Güllü Muradova. Thank you.
Qatar təsnifi ifa edir Muğam 2007 müsabiqəsinin qalibi Elməddin İbrahimov. Oh,
Ay, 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 ay
ürəkdən təbrik edirəm. Muğam müsabiqəsinin qaliblərisiniz. Bir neçə ay ərzində bütün Azərbaycan xalqı bu müsabiqəyə baxırdı, izləyirdi və çox gərgin mübarizə şəraitində siz ən qabaqcıl yerlərini tuta bilmişsiniz. Bu böyük nailiyyətdir və bu gözəl nailiyyət münasibəti ilə sizi ürəkdən təbrik edirəm. Əminəm ki, gələcəkdə də siz öz istedadınızla Azərbaycan xalqını sevindirəcəksiniz və öz peşəkarlıq səviyyəsini daha da yüksəklərə qaldıracaqsınız. Muğam bizim milli sərvətimizdir. Azərbaycan xalqının sərvətidir. Və bu aylar ərzində bütün Azərbaycan xalqı muğam sənətini daha da dərindən dərk edə bilmişdir. Artıq bu müsabiqə ənənəvi xarakter daşıyır. Əminəm ki, bundan sonraki illərdə də bu müsabiqə keçiriləcəkdir və beləliklə muğam yaşayacaq, inkişaf edəcək və biz də öz tərəfimizdən hər şey etməliyik ki, bu gözəl sənəti qoruyaq, möhkəmləndirək və bundan sonraki nəsillər də muğamın inkişafında öz rolunu oynayacaqlar. Bu müsabiqə Heydər Əliyev Fondunun və Azərbaycan Dövlət Televiziyasının təşəbbüsü ilə həyata keçirilmişdir və bu təşəbbüsü mən alqışlayıram. Hesab edirəm ki, çox dəyərli təşəbbüsdür. İndi burada yoxdurlar, amma qiyabi də olsa münsiflər heyətini də mən xüsusi qeyd eləmək istəyirəm. Onların fəaliyyəti, onların verdiyi o şərhləri, sizə verdikləri məsləhətlər də çox dəyərli olur. Həm sizin üçün, həm də bütün muğam sevərlər üçün. Siz də yaxşı bilirsiniz ki, bu aylar ərzində bu verilişə demək olar ki, vətəndaşlarımızın əksəriyyəti baxmışdır. Nəinki Azərbaycanda, bütün başqa ölkələrdə, indi PEK vasitəsi ilə Azərbaycan Dövlət Televiziyası başqa ölkələrdə yayımlanır və bütün dünya azərbaycanlıları da bu müsabiqəyə bilirəm ki, böyük maraqla baxmışlar. Həm də onu demək istəyirəm ki, mənim internet saytıma da bu münasibətlə çoxlu sayda məktublar da daxil olmuşdur və xaricdə yaşayan azərbaycanlılar öz sevincini bu müsabiqənin keçirilməsi işində əməyi keçən insanların fəaliyyətini xüsusilə qeyd eləmişdir. Bir sözlə, mən bir daha qeyd eləmək istəyirəm ki, siz bu aylar ərzində Azərbaycan xalqına sevinç bəxş eləmişsiniz və bu müddət ərzində siz artıq tanınan insanlarsınız. Sizi yəqin ki, küçədə görənlər, ictimai yerlərdə görənlər yaxınlaşırlar, danışırlar, öz münasibətini bildirirlər və əminəm ki, siz bundan sonra da bu yüksək peşəkarlıq səviyyəsini saxlayacaqsınız. Əsl sözün əsl mənasında milli ulduzlara çevriləcəksiniz. İndi Azərbaycanın musiqi sənətində müxtəlif janrlarda ulduzlar var. Bu da təbiidir. Bütün ölkələrdə olduğu kimi Azərbaycanda da bu olmalıdır və var. Amma mən çox şadam ki, bizim milli musiqi sənətinin ulduzları artıq yaranıblar. İşləyirlər, fəaliyyət göstərirlər. Və Azərbaycan xalqının milli sərvəti olan, bizim musiqi sənətimizin əsası olan muğam sənətini siz belə gözəl təbliğ edirsiniz. Mən sizə gələcək fəaliyyətinizdə də uğurlar arzulayıram. Əminəm ki, bundan sonra da siz uzun illər ərzində Azərbaycan xalqını öz sənətinizlə sevindirəcəksiniz. Çox sağ olun. Thank you.